Salam, müzakirə vaxtı efirdədir. Hər il olduğu kimi bu mövsüm də ölkədə bir sıra məhsullar tələbatdan artıq istehsal olundu. Amma indi istehsalçını bir məsələ daha çox düşündürür. Məhsulu hara və kimə satmalı? Bugün biz bu mövzunu müzakirə edəcəyik. Qonaqlarımız Ərzaq Məhsullarının Tədarükü və Təchizatı Səhmdar Cəmiyyətinin şöbə müdiri Nizat Nəsirli və iqtisadçı ekspert Elman Sadıqov. Hər ikinizi salamlayırıq. Hər vaxtınız xeyir. İlk sualımı Nizat müəllim sizə ünvanlamaq istəyərdik. Ümumiyyətlə tədarük və ixrac səlahiyyətləri verilən yeganə dövlət qurumu sizin qurumdur. Və biz nəzərə alsaq, bu sahədə dövlət tərəfindən həm ixracı dəstək məqsədilə kifayət qədər tədbirlər görülüb, qurumlar yaradılıb və eyni zamanda verici, eyni zamanda gömrük rüsumları da tətbiq olunub. Amma buna baxmayaraq, potensial da kifayət qədər yüksəkdir, buna baxmayaraq, məhsulu hələ də biz ixrac edə bilmirik. Baxın, problem nədir? Bəli, bilirsiniz ki, son illər Azərbaycanda aqrar siyasət ümumi dövlət siyasətinin əsas prioritetlərindən birini təşkil edir. Dövlət başçısı bu istiqamətdə çox sayılı sərəncamlar və fərmanlar imzalayaraq Azərbaycanda kənd təsərrüfatı məhsullarının istehsalı, bu istiqamətdə istehsal islahatlarının həyata keçirilməsini, eyni zamanda sizin qeyd elədiyiniz kimi ixrac qaydalarının sadələşdirilməsi istiqamətində ən yüksək səviyyədə addımlar atılıb. 2 il əvvəl Azərbaycanda rəsmi dövlət qurumu olaraq Səhmdar Cəmiyyət yaradılıb və Səhmdar Cəmiyyət 2017-ci il yanvar ayının 1-dən fəaliyyətə başlayıb. O zaman mexanizm belə müəyyən olunmuşdu ki, həm istehsalçılara, həm də mal axtaran deməli, təşkilatlara, insanlara asan çıxış əldə eləmək üçün müasir dövrün çağırışlarına uyğun olaraq elektron portal yaradılsın. Və 2 il əvvəl bu portal yaradıldı, tədarik.az portalı. Bu portal virtual bir bazardır. Həm məhsulunu satmaq istəyənlər üçün, həm də məhsul axtaranlar üçün bir portaldır. Deməli, hər bir istehsalçı o portala girərək öz təsərrüfatı haqqında ümumi məlumatlar yerləşdirir və eyni zamanda mal axtaran, məhsul axtaran insanlar, istehsalçılar orada öz göstəricilərini göstərirlər və biz sistemdən bütün bu hərəkətləri, informasiyanın hərəkətini görürük. 2017-ci il nəticələrinə biz baxsaq, bir il ərzində 151 milyon manatlıq kənd təsərrüfatı məhsulları alınaraq İlk növbədə dövlət satılan təşkilatların tələbatına yönəldildi və ondan 54 milyon manatı Rusiya və digər ölkələrinin deməli, bazarlarına ixrac olundu. Bu, ötən bir ilin göstəricisiydi. Artıq ikinci ildə biz fəaliyyətimizi davam elətdirik və 2018-ci ilin 9 ayın yekunlarına əsasən biz deyə bilərik ki, bugünə qədər 118 milyon manatlıq yerli məhsul istehsalçılardan alınaraq İlk növbədə dövlət satılan təşkilatların tələbatına yönəldilib və 25 milyon deməli, manatdan artıq məhsul bugün Rusiya və digər ölkələrin bazarlarına göndərilib. Qeyd elədiyiniz kimi, ixrac istiqamətində dövlət qurumu olaraq biz birinci gündən təkcə məhsulun istehsalı yox, eyni zamanda ənənəvi və yeni bazarların tapılması istiqamətində araşdırmalar, strateji tədqiqatlar aparmışıq və məsələn, biz müəyyən eləmişik ki, Şərqi Avropa ölkələrində Azərbaycan məhsullarına böyük maraq var və biz bəzi Rumuniya, Bolqaristan, Macaristan şirkətlərinə müqavilə bağlamışıq. Bu yaxınlarda 500 tona qədər Azərbaycanda istehsal olunmuş soğan, biber, sarımsaq və digər məhsullar həmin ölkənin bazarlarına çıxarılacaq. Ötən il Ərəb ölkələrinin bazarını ciddi şəkildə araşdırdı bizim əməkdaşlarımız və çox maraqlı məsələlər ortaya çıxdı. Bilirsiniz ki, Ərəb ölkələrində 60 milyondan çox bir istehlak bazarı var və o bazarın böyük əksəriyyətini bugün Çin ələ keçirib. Baxmayaraq ki, məsafəcə baxın, Çin hardadır, Ərəb ölkələri hardadır, amma öz məhsullarını o bazara qədər gətirib çıxarda bilirlər. Keçən il biz Bəhreynə, Qətərə və digər Ərəb ölkələrinə Azərbaycan məhsulları çıxardıq, o bazarları araşdırdıq və Ərəb ölkələrinin bazarları da bizim üçün yeni bazar istiqamətini təşkil edir. Hal-hazırda vəziyyət bundan ibarətdir. Bugün təbii ki, biz o məsələyə münasibət bildirməliyik ki, biz o bazarlardan danışırıq ki, o bazarların tələbləri də kifayət qədər sərtdir və ciddidir. İlk növbədə biz o bazarlara məhsul çıxartmaq üçün hazır olmalıyıq. Bilirsiniz ki, bu yeni qlobal çağırışlar yeni ortaya çıxdı. Bugün bizim iri təsərrüfatlarımız var. Bilirsiniz, iri təsərrüfatlarda çoxlu həcmdə məhsullar istehsal olunur. O təsərrüfatların həmin bazara çıxması üçün bir mənalı olaraq biz bunu qeyd edə bilərik ki,
ciddi problemlər yoxdur. Çünki o təsərrüfatlarda innovasiyalar tətbiq olunur, o təsərrüfatlar özü də dünya bazarının trendlərini araşdırırlar, izləyirlər, iqtisadi münasibətləri dövlətin dəstəyini yaradırlar. Bizim əsas axsadığımız nöqtələr kiçik təsərrüfatlardadır. Bugün kiçik təsərrüfatlarda istehsal olunan məhsulların ixrac potensialı biz etiraf eləməliyik ki, kifayət qədər aşağıdır. O məhsullar həm daxili bazara, həm də emala yönəlmiş məhsullar kateqoriyasına aiddir. Bu istiqamətdə səhmdar cəmiyyət tamamilə başqa istiqamətdə tədbirlər həyata keçirir. Bunu yəqin ki, söhbətimizin gedişində qeyd eləyəcəyik. Amma təbii olaraq biz dövlət səviyyəsində ixraca ən maksimal səviyyədə nail olmalıyıq. Hal-hazırda... Nizat Məhəm, özür istəyirəm, deməli sizin dediyinizdən belə aydın olur ki, bazar var, amma problem məhsulun keyfiyyətində. Bəli, bir mənalı olaraq belədir. Bugün, bax, biz Rusiyada, Moskva şəhərində səhmdar cəmiyyətin nümayəndəliyini açdıq. O bazarı sistemli şəkildə araşdırmaq və daim bizim orada elə bir ki, öz əməkdaşımız var. Gecə gündüz onunla əlaqədəyik. Hətta hər gün Rusiyanın böyük qlobal satış bazarlarında baş verən tendensiyaları biz öz nümayəndəmiz vasitəsini izləyə bilirik. Və onun bizə verdiyi araşdırma əsasında, bax, mən mövcud problemləri belə qruplaşdırmaq istəyərdim. İlk növbədə biz bilməliyik ki, elə Rusiyadan danışırıqsa, Rusiyanın deməli, məhsullar olan tələbləri kifayət qədər sərtdir. Bir Rusiya bazarı dünənki bazar deyil. Çünki bilirsiniz ki, Rusiya böyük bir 250 milyondan çox əhalisi var, böyük bazardır. İstənilən ölkə ora öz məhsulunu çıxardıb satmaq istəyir. Elə bizim qonşu Türkiyə, bilirsiniz ki, Türkiyənin Rusiyanın artıq Qara dəniz üzərindən dəniz nəqliyyatı vasitəsində əlaqəsi var. Bugün dəniz nəqliyyatı ən ucuz nəqliyyatdır. Keçən il bizdə olan rəqəmə görə Türkiyə 364 min ton pomidorunu dəniz yolu ilə Rusiya bazarına çıxara bildi. Təbii ki, bu bizim üçün ciddi bir siqnaldır. O bir tərəfdən, cənub tərəfdən İran faktorunu biz unutmamalıyıq. İran kifayət qədər güclü istehsal potensialına malik bir ölkədir və son illərin tendensiyası göstərir ki, İran bütün istehsal edilən məhsulları bir mənalı olaraq Rusiya bazarı üçün hesablayır. İstər istixana məhsulları olsun, istər açıq sahədə yetişdirilən məhsulları olsun. Bax, bu trendlərin təhlili ciddi deməli, addımların atılmasını bizə imkan verir. Bugün dövlət səviyyəsində maksimal tədbirlər həyata keçirilir. Hətta biz rəqəmlərə istinad eləsək, təkcə 2018-ci ilin 8 ay ərzində 14 milyardlıq bir ixrac nəticəsi əldə eləmişik ümumi bütün dövlət qurumları səviyyəsində. Bu, zəif bir rəqəm deyil, amma təbii ki, bu potensialı gücləndirmək lazımdır. Mühüm addımlar nədən ibarətdir? Hər bir istehsalçı xarici bazarlarda gedən tendensiyanı nəzər almalıdır. Xarici bazarın tələbləri nədən ibarətdir? Bu, müəyyən olunmalıdır. Burada çox ciddi maarifçilik işlərinin aparılmasına ehtiyac var. Eyni zamanda təsərrüfatlarda ciddi sors sınaq işlərinin aparılmasına ehtiyac var. Bugün biz etiraf eləməliyik ki, bizim bir çox kənd təsərrüfatı məhsulları var ki, o xarici bazarda mövqeyini itirib. Mən bu düşüncənin qətiyyən əleyhinəyəm ki, biz elə bilirik ki, istənilən əkilən məhsul xarici bazarda satıla bilər. Xeyr, bugün xarici bazarın təhlili bunu deməyə əsas vermir. Artıq, yəni buradan da çıxan bir qənaət var ki, hökmən artıq biz istehsalda ixtisaslaşmaya getməliyik. İstehsal olunan məhsulun ünvanı bilinməlidir. Bu ünvan haradır? Bu daxili bazardır. Daxili bazarın tələbləri nədir? Xarici bazardırsa, orada tələblər nədən ibarətdir? Ona görə ixtisaslaşma, mənim fikrimə görə, burada bir nömrəli məsələdir. Burada dövlət qurumları, özəl qurumların da üzərinə düşən məsələlər var. Amma istehsalçıların özündə də bir yenilənmə, bir öz təsərrüfatlarına yeni bir baxışın ortaya qoyulması çox vacib məsələdir. İkinci, bugün bizim 2 illik təcrübəmiz göstərir ki, bizi hər bir məhsulu aparıb xarici bazarda sata bilmirik. Məsələn, biz Rusiya bazarlarının təhlili göstərir ki, pomidor, nar, xiyar, xurma və armud. Bax, bu kateqoriyalar üzrə biz Rusiya bazarında böyük tələbat var. Bu məhsullar üzərinə ixtisaslaşaraq, əgər biz bu məhsulları Rusiya bazarına hesablayırıqsa, biz çox ciddi rəqəmlər əldə edə bilərik. İxtisaslaşma bu məhsulların üzərində getməlidir. İkinci məsələ, bugün Rusiya bazarının özündə keyfiyyət tələbləri nəinki ciddidir, hətta mən deyərdim, çox sərtdir. Orada sertifikasiya məsələlərindən tutmuş, deməli, istehsal olunan gübrələrin, üzvü gübrələrə qədər, sonra istehsal prosesində iştirak edən insanların özünün sağlamlıq göstəricilərinə qədər bir çox
çox ciddi tələblər ortaya çıxmaqdadır. Ona görə də bu məsələlərin ciddi tendensiya, bu ciddi bir tendensiyadır. Hətta məsələn, mən indi sizin verilişi gəlməmişdən əvvəl Rusiyadakı nümayəndəmizlə danışıram. Çox sadə məsələlər deyir, bunu da bir tamaşaçıların diqqətinə çatdırım. Bugün, məsələn, ən sərt tələblər deyilmiş tələblər nədir? Bugün bilirsiniz ki, Rusiya bazarı özü də keyfiyyət, kəmiyyət baxımından səviyyəsi yüksəlib. Əgər dünyanə qədər biz məhsulumuzu aparıb Rusiyanın bazarında satırdıqsa, bugün orada Rusiyada, məsələn, fərz eləyin ki, təkcə Moskva şəhərində 10 mindən çox satış nöqtəsi olan satış sistemi var. Siz o satış sistemini işləməlisiniz, siz artıq bazara gedə bilmirsiniz. O satış sistemi də səndən tələb eləyir ki, ilk növbədə məhsulun əmtəyə görünüşü çox yüksək səviyyədə olmalıdır. Ləkə, əzik qətiyyən olmamalıdır və məhsulun keyfiyyət göstərsini təyin edən sənədləşmə də yerində olmalıdır. Digər tələbləri söhbətimizin sonrasında mən qeyd edirəm. Elmo müəllim, siz necə düşünürsünüz? Biraz əvvəl qeyd etdiyimiz kimi, dövlət bu sahədə kifayət qədər tədbirlər görülüb və dövlət qurumları da fəaliyyət göstərir ki, Nizat müəllim dediyi kimi bir sıra problemlərin həlli məqsədilə. Deməli, belə başa düşdüm ki, bazarlar kifayət qədərdir, amma ölkədə istehsal olunan məhsulun keyfiyyəti əsasən, deməli, həm standartlar səviyyəsində hələ qeyd edilir ki, Nizat müəllim hələ Avropa bazarını demədi, yaxın qonşu ölkələrin bazar nəzər tutub. Nə etmək lazımdır? Keyfiyyəti artırmaq üçün nə etmək lazımdır? İstehsalçıya necə dəstək və kömək olmaq lazımdır? Tək keyfiyyət amili yoxdur burada, təbii ki. Mən icazə versəniz, biraz məsələyə bir dəqiqəlik bir qlobal yanaşım. Nə vəziyyətdir, dünyada vəziyyət necədir və nə üçün bizə bu amillər, yəni bəzi amillər bizə mane olur ixracımızı genişləndirmək üçün. Bu, Birləşmiş Millətlər Təşkilatının bir FAO, yəni Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı var. Onun bir yaxşı bir raportu, hesabatı var. 2018-2027-ci illərdə bütün dünyada kənd təsərrüfatının inkişaf tendensiyaları vəziyyəti. Biz o raportdan çıxartdığımız, qısaca olaraq çıxartdığım nəticə bundan ibarətdir ki, 2027-ci ilə qədər əhalinin artma tempi və əhalinin gəlirlərinin artma tempi dünyada kənd təsərrüfatı məhsullarının artım tempindən aşağı olacaq. Həm ayrı-ayrılıqda, həm də ümumilikdə. Yəni, kənd təsərrüfatı məhsulları və kənd təsərrüfatı daha sürətlə inkişaf eləyir. Məhsuldarlıq daha çox artır, nəinki əhalinin artma tempi və bu səbəbdən də çıxarılan nəticə bundan ibarətdir ki, biz dünyada kənd təsərrüfatı məhsullarının qiymətlərinin artımına artıq çox da ümid etməməliyik. Bu birinci məsələ. İkinci məsələ bundan ibarətdir ki, bizim Azərbaycanın yerləşmə sahibi, bir demək, coğrafi cəhətdən elə bir yerdə yerləşmişik ki, çox təəssüf ki, kənd ətrafımızda bizim üçün təəssüf, yəni təbii ki, kənd təsərrüfatının inkişaf etdiyi və sürətlə inkişaf etməkdə olan ölkələr yerləşir. Türkiyə, məsələn, İran, Rusiya, bunların həmsin, hələ məsələn, Qazaxıstanı demirəm. Yəni, bu bizə imkan vermir ki, biz kənd təsərrüfatımız üçün daha yaxşı bazarlar tapa bilək və məhsullarımızı daha asan sataq. Üçüncü məsələ bundan ibarətdir ki, biz kənd təsərrüfatı, biz ixrac dedikdə ümumiyyətlə təkcə kənd təsərrüfatına daha çox fokuslanmışıq. Yəni və ixrac olunan məhsulların da çeşidlərinə baxanda istər fındıq olsun, pambıq olsun, pambıq lip olsun, meyvələr olsun, bunlar kənd təsərrüfatı sahəsindədir. Yəni biz ixrac dedikdə əgər ümumi danışsaq, burada biz tikinti materiallarından da söhbət gedə bilər, burada digər məhsullarımızı da biz genişləndirə bilərik ixracını. Madam ki, biz kənd təsərrüfatından danışırıq, bu kənd təsərrüfatına fokuslanmışıq. Burada kənd təsərrüfatında bizim atdığımız səhv addımlardan belə deyək də, fokuslandığımız məsələlərdən biri yaş məhsulunun ixracına daha çox fikir veririk. Yaş məhsul, biz bayaq da bir fikir mübadiləsi apardıq Nicat müəllimdən. Deməli, yaş məhsul daha çox risklidir və uzaq məsafəyə daşınması da çətindir. İkinci də, yaş məhsul o qədər də pul gətirmir, yəni gəlirliyi də aşağıdır. Ona görə də bizim dəyər zənciri yaratmaq üzərində fikirləşməyimiz lazımdır. Yəni, yaş məhsul ilə yarım fabrikat və yaxud da hazır məhsul arasında bəzi hallarda 10 dəfəyə qədər fərq olur gəlirlilikdə. Yəni, ona görə də bizim emal sənayesinə çox fikir verməmiz lazımdır. Məsələn, biz keyfiyyətdən danışdıq. Məsələn, mən şəxsən Rusiya və yaxud da bazarından danışdıq. Biz ən böyük risklərimizdən biri bazar konsentrasiya riskidir. Yəni, biz daha çox konsentrasiya olmuşuq açığı Rusiya bazarına və çünki İrana ixrac etmək imkanımız yoxdur, Türkiyə bu imkan azdır və s.
Və Rusiya bazarını mən 2-3 ildən sonraki bu gedişat gedir, tendensiya gedir. Mən bizim ölkəmiz üçün get-gedə belə deyək, payı azalan bir bazar kimi görürəm. Burada bir sıra amillər var. Məsələn, Rusiyada bilirsiniz, iqlimdən nisbətən mülayimləşmə gedir. Bu da aydın məsələdir. Bu artıq ekspertlər tərəfindən də müəyyən bildirilir. Və bu mülayimləşmə nəticəsində taxıl məhsullarının orada deməli istehsalı da artmışdır, çox artır. Üstəgəl, Rusiyada kənd təsərrüfatına çox böyük dəstəklər var. Təşviq mexanizmləri çox yüksəkdir. Orada da Rusiyanın cənub hissəsində, Dağıstan, Krasnodar, Kabardin-Balkar, bu hissədə də deməli, həm bağçılıq, həm parnik, belə deyək də istixanalar. Bunların sürətlə artımı baş verir. Və sabah mən 2 ildən sonra, 3 ildən sonra artıq biz Rusiyaya sata bildiyimiz pomidorun bəlkə yarısını satmaqda çətinlik çəkəcəyik. Çünki məsələlər bu istiqamətdə gedir. Ona görə də bizim çox əsas vacib məsələlərdən biri, birincisi dəyər zənciri yaratmağımız, ikincisi emal sənayesini daha yüksək səviyyəyə çatdırmağımız, üçüncüsü yaş məhsul əvəzinə yarım fabrikat və hazır məhsul ixracını, daha çox məsələn yaş məhsuldan əldə olunan müxtəlif məhsulları, məsələn bizim bugünkü gündə meyvə qurusu idxal etməyimiz açıqcası bu sahədə nə qədər böyük problemlərin olduğunu göstərir. Biz bayaqdan onu qurmuş, çünki bir meyvə qurusu zavodunun qurulmasına maksimum bir il kifayət edir. Yəni, bu yoxdur. Yəni, hələ biz 3 ildir kənd təsərrüfatına bu qədər diqqət göstərə-göstərə, bugün biz meyvə qurusunu idxal ediriksə, demək ki, burada problem var. Siz risklərin yumşaldılması üçün hansı tədbirlər görürsünüz? Birincisi, mən bir şey demək istəyirəm. Azərbaycanda boşluq olan sahələrdən birisi tədqiqat mərkəzlərinin, ciddi tədqiqat mərkəzlərinin olmamasıdır. Bu, elə-belə məsələ deyil. Dünya, məsələn, Amerika hər il 300-350 milyard dollar ətrafında tədqiqat mərkəzlərinə pul xərcləyir. Bu mərkəzlər, məsələn, bu günlər, bu yaxınlarda cənab prezidentin fərmanı ilə açıldı kənd təsərrüfatı nazirliyi tərkibində bir tədqiqat, aqrar tədqiqatlar və bu aqrar tədqiqatlar biraz daha fərqlidir, daha spesifikdir, daha dardır. Yəni, burada məhsulların filan, yəni. Amma bu tədqiqat mərkəzləri bir deyil, bir neçə tədqiqat mərkəzi olmalıdır və bu tədqiqat mərkəzləri məsələyə daha geniş yanaşmalıdır. Bu birinci. İkinci riskləri azaldılması üçün Sizdə daha geniş yanaşmalıdır. Nəyə nəzər tutursunuz? Nəyə daha çox diqqət yetirməlidir? Məsələn, tutaq ki, bizim keçən il bir bu məsələyə toxundum. Bizim Azərbaycanda biz bütün məhsullardan istehsallaya bilmərik. Nə də bütün meyvələrin hamısını biz yetişdirə bilmərik. Bizim prioritet məhsullarımız var. Ona yaxın bir prioritet məhsullarımız var, çox deyil. Və bu 10 məhsul üzrə, hər birisi üzrə bir strateji, demirəm, yəni belə formal olsun, böyük olsun, məsələn 50-100 səhifəlik, yox. Qısaca olaraq bir strateji, bir planımız olmalıdır. Bu gizli də ola bilər. Bu nədən ibarət olmalıdır? Bu həmin sahədə məhsuldarlığın artırılması, həm ixrac bazarları, həm də həmin məhsulun daxili bazarda xarici idxaldan qorunma mexanizmləri. Yəni, burada proteksionist siyasət necə yürüdüləcək? Hansı hallarda gömrük bağlanacaq? Hansı hallarda rüsum aşağı salınacaq? Hansı hallarda, məsələn, əlavə dəyər vergisi tətbiq olunacaq? Çünki bu məhsulun yetişmə dövrü var, bazara çıxma dövrü. Həmin dövrdə bəzi ölkələr var öz bazarlarını bağlayır. Biz kartofda bu il bunu tətbiq etdik və çox böyük də artıq səmərəsini gördük. Yəni, məsələyə daha kompleks yanaşmaq o deməkdir ki, biz kənd təsərrüfatında, məsələn, yaş məhsulun istehsalı kifayət deyil. Və yaxud da keyfiyyət də o qədər də kifayət amildir. Əsas məsələ kənd təsərrüfatının iqtisadi idarə edilməsinə nail olmaqdır. Yəni, bu məhsulun daxili bazarda qorunması və daha effektiv ixrac yollarının tapılması. Nizət mən, Elman Məndili maraqlı bir məsələyə toxundu. Siz necə hesab edirsiniz bir dövlət qurumu olaraq? Deməli, burada həmin dedim istehsalçı olan tədarikçilərin maarifləndirilməsinə demək kifayət qədər ehtiyac var. Siz də bayaq qeyd etdiniz ki, portala müraciət edilir. Maraqlıdır ki, bu portala müraciət hansı səviyyədədir? Həqiqət burada yalnız iri müəssisələr müraciət edir, yoxsa kiçik müəssisələr və kiçik istehsalçılar da müraciət edirlər. Və həmin portalı analiz edərkən necə deyə bilərsiniz ki, bizim istehsalçılar həm bayaq da qeyd etdim ki, maarifləndirmə səviyyəsi necədir? Və bununla bağlı siz qurum olaraq hansı tədbirlər görürsünüz? Yəni, onları istiqamətləndirə bilirsinizmi?
Bəli, deməli fəaliyyətə başladığımız dövrdən biz təbii ki başa düşürdük ki bizim əsas problemimiz istehsalçılarla münasibətin ünsiyyətin qurulmasında olacaq. Portalla yanaşı artıq 2 ildir bizdə çağrı mərkəzdə fəaliyyət göstərir. Gündəlik olaraq ölkənin bütün regionlarına müxtəlif istehsalla məşğul olan istehsalçılarımız həmin çağrı mərkəzinə müraciət edirlər. Biz orta hesabla hər gün 100-ə yaxın istehsalçı ilə ünsiyyət saxlayırıq və onların şikayət və arzularını dinləyirik. Ümumi gəldiyimiz qənaət ondan ibarətdir ki, mənim də həmkarımın da qeyd elədiyi kimi ciddi ixtisaslaşmaya və ümumiyyətlə məsələləri yenidən baxmağa istehsalçılarda çox ciddi ehtiyac var. Əsas qeyd elədiyimiz kimi nədən ibarətdir? Bugün istehsalın, biz bir çox istehsal, xüsusən xırda təsərrüfatlarda bunu müşahidə edirik, ənənəvi bir yanaşma var. Məsələn, almaçılıqda mən qeyd eləyərdim. Bugün Azərbaycanda bir çox alma bağları var ki, artıq onlar öz məhsulları dövrün başa çatdırıb. Normalda dünyada göstərici 10 ildir. 10 ildən sonra alma bağı deməli, çıxdaş edilərək yenidən yeni tinçlərlə təmin olunmalıdır. Amma bizdə orta hesabına, xüsusən Quba kimi almaçılıq potensialı olan rayonumuzda alma bağlarının böyük əksəriyyəti artıq məhsulları dövrün başa çatdırıb. Və bu özünə ciddi iqtisadi problemlər ortaya çıxardır. Məsələn, bizə istehsalçı zəhv vurur, deyir ki, mən mövsümdə 5 dəfə almaya dərman vurmuşam, amma bugün mən məhsulumu sata bilmirəm, çünki məhsulu bölürük, içindən qurt çıxır. Məsələ nədən ibarətdir? Məsələ odur ki, artıq o məhsullarıq dövrü başa çatdığına görə o zərərvericilərdə də bir müqamət hissi yaranıb. Artıq dərman vurmaq, pestisit vurmaq onlarda bir immunitet yaradıb. O da canlıdır bizim kimi, o da özünü qoruyur. Əgər dünən yarpaqların arxasında gizlənilsə, bugün ağacın digər hissələrində gizlənir, çünki o bilir ki, ona dərman var, onu məhv eləmək istəyir. Bax, bunun ciddi təhlilə ehtiyacı var. Əsas məsələ ondan ibarətdir ki, bugün biz müşahidəmiz deyəmək əsas verir ki, hər gün gələn zəhərlərdən, müraciətlərdən bizim istehsalçılarımızın deməli, məhsulun ünvanı aydın deyil. Ənənəvi yanaşma var, atam babam əkmişdir, mən əkirəm və belə davam edirəm. Biz öz çərçivəmizdə Səhmdar Cəmiyyətin səlahiyyəti çərçivəsində bu marifləndirmə işini aparırıq. Məsələn, indiyə qədər 12 regional deməli, müşavirələr keçirmişik həm istehsalçılar üçün, həm dövlət satın alan təşkilatlar üçün ki, deməli, ən vacib məsələləri aqrar informasiya xidmətlərini biz onlara çatdırmışıq. Bizim əməkdaşlarımız daim olaraq regionlardadırlar. 12 regionda və ölkəmizin 60-a yaxın rayonunda bizim nümayəndəliyimiz var. Biz davamlı şəkildə bütün istehsalçılara bu elanı çatdırırıq ki, hökmən ilin əvvəlində məhsul əkiləndə həm planlaşdırılmanın düzgün aparılması üçün, həm də tələb olunan bir çox məsləhətlər almaq üçün siz bizim nümayəndəliyimizə yaxınlaşın. Və biz onlardan tələb edirik ki, hər il istehsal həcmlərini bizə bildirməlidirlər. Yoxsa məhsul yetişib əldə qalanda qaynar xəttə zəhv vurub ki, məndə misal üçün bu il sarımsaqla o problemi yaşayırıq. Məndə bu qədər sarımsaq var, alın. Biz o həcmi görməliyik axı. Axı biz də dövlət qurmuyuq. Onun bazarını tapmalıyıq. İstər daxildə, istər xaricdə. Məsələn, biz bu yaxınlarda, deməli, bizim nümayəndə heyəti Antalya şəhərində keçirilən kənd təsərrüfatı sərgisində deməli, bir çox Rumuniya şirkətlərinə müqavilə imzaladıq. Artıq bayaq qeyd elədiyim kimi 500 tona yaxın məhsul bu yaxınlarda Şərqi Avropa bazarlarına gedəcək. Amma məsələ bundadır ki, bu spontan şəkildə baş verir. Bütün istehsalçılar hökmən istehsalını planlaşdırmalıdırlar. Yəni, nə qədər əkir, məhsullar nə qədər gözlənilir. Bizim, məsələn, biz özümüz davamlı olaraq istehsalçılara zəif vururuq. Çox təəssüf ki, aldığımız ən çox cavab budur, İlman müəllim. Hələ bilmirəm torpaqdan nə çıxacaq. Bu təəssüf doğuran haldır. Əgər istehsalçı bilmirsə, təbii ki, bizim də analitik təhlil aparmaq imkanlarımız məhduddaşır. Bu mənada, bax, bir ən ciddi problemimiz bundan ibarətdir ki, buna mən uçot sistemi deyərdim. Bizim təsərrüfatlarda uçot sistemi yoxdur. Təkcə bitkiçilikdə deyil, heyvandarlıqda da belədir. Məsələn, biz heyvandarlıq məhsulları da tədarük edirik. Həm xarici ölkə bazarına aparırıq, həm də ölkə daxilində dövlət satılan təşkilatları, yəni uşaq bağçalarının, xəstəxanaların və digər qurumların tələbatını ödəyirik. Orada da uçot sistemi yoxdur. İstehsalçıyla müqavilə bağlayırıq, o bu ay bizə deyək ki, 10 ton süd verməlidir. Gələn ay artıq o istehsalda biz dinamikanı görə bilmirik. Nə baş verib? Heyvanlara xəstəlik düşüb. Deməli, baytarlıq sistemi yerinə yetirilməyib.
Bu dediklerim əksərən xırda təsərrüfatlara aiddir. Böyük təsərrüfatlarda təbii kadr təminatı da var, innovasiyalar tətbiq olunur. Onlar dövlətin güzəştlərindən geniş şəkildə istifadə edirlər. Bu çox sevindiricidir. Məsələn, xüsusən mən bir texnologiyanı qeyd eləmək istəyirəm ki, bizim böyük təsərrüfatlarda təkrar əkin texnologiyası geniş tətbiq olunur. Yəni, bir ildə vahid sahədən Elman müəllim iki məhsul götürür. Hətta üç məhsul götürən var. Bu mənada biz bütün istehsalçılarımıza həm efir vasitəsilə, həm görüşlərimizdə bu məsləhəti veririk. Artıq birləşmək zamanıdır. Artıq kooperasiyalaşmaq zamanıdır. Böyük təsərrüfatlara çevrilmək lazımdır. 95-ci ilin islahatlarına görə Azərbaycanda hər ailəyə 19 sotdan 60 sota qədər torpaq düşüb. Elə rayon var 19 sotdur, bəzi rayonlarda 60 sot. Bu qədər torpaqdan iqtisadi səmərə əldə etmək mümkün deyil. Amma çox təəssüf ki, bizim yeri istehsalçılarda birləşməyə meyil çox aşağıdır. Psixoloji problemlər var ortada. Birləşmək istəmirlər və bunu istəməməyin iqtisadi əsası yoxdur. Maraqlı bir məsələyə toxunuz, Elvan müəllim. Bunu sizdən xüsusilə soruşmaq istəyərdim. Mən ixtisaslaşma və eyni zamanda böyümə, psixoloji məqamlarda dedi var. Sizcə niyə bu təsərrüfata böyümək istəmir və yaxud da kiçik təsərrüfatları ləğv etmək lazımdırmı? Yəni, bazardan çıxarmaq lazımdır. Ya, mən bir şey deyim, yəni, orada bir barəcə fikirlərdə fərq var yanaşmada. Nədir məsələ? İxtisaslaşmayla tam razıyım. Yəni, mən dediyim kimi, orada eyni nöqtəyə gəldik, çıxdıq. Fərqli deyimlərlə, fərqli ibarələrlə, yəni, bəli, lazımdır. Mən deyirəm ki, hər bir 10 dənə, məsələn, ta ki, bizim prioritet meyvəmiz varsa, məsələn, məhsulumuz varsa, orada bir həqiqi mənə dövlətin siyasəti tam müəyyən olunmalıdır, yazılı və yaxud da və bu sahədəri bu istiqamətdə iş getməlidir. Amma xırda təsərrüfatlarla bağlı mən sizə bir şey deyim. Mən, məsələn, ta ki, Tayland, Hong Kong, Yeni Zelandiya, Filippin, və İndoneziya bu ölkələrdəki kənd təsərrüfatının inkişaf 60-cı illərdən indiyə qədər ki inkişaf yollarını biraz araşdırmışam. Son 2 ildə biraz dərin araşdırmışam. Və burada bu ölkələrindən bizim ölkəmizi birləşdirən əsas cəhətlərdən biri odur ki, orada da torpaq azdır, əhali çoxdur. Əhalinin adam başına düşən əkinə yararlı torpaq aşağıdır. Bu ölkələri inkişaf etdirən əsas amillərdən biri olub ki, hər bir hektardan maksimum dəyər qazandıra biləcək məhsul götürülməsi. Məsələn, tutaq ki, biz Taylanda baxsaq və yaxud da digər ölkələrə baxsaq, buradakı. Burada, məsələn, bağçılıq. Məsələn, Yaponiyanın özündə. Məsələn, bağçılıq və bağçılıqdan əldə olunan yaş məhsulun özünün emalı və hazır bir son məhsulun ixrac məsələlərinin həll olunması. Yəni, bu istiqamətdə görülən işlər var. İkincisi, bizdə belə bir şey var. Kənd təsərrüfatının 3 əsas deməli, belə deyək, vəzifəsi var. Bunlardan birisi ixracda ölkəyə valyuta gətirmək, ikincisi ən əsası ilə deyərdim ərzaq təhlükəsizliyidir, üçüncü də məşğulluq məsələsidir. Yəni, biz iri təsərrüfatlar yaratmaqla həm də kənd təsərrüfatı sahəsində riskləri, belə deyək, konsentrasiya etmiş oluruq. Yəni, bu da biraz önəmli var. Niyə? Çünki bayaq dediyim kimi, məsələn, Nicat mənim də qeyd elədi, ən böyük çətinliklərdən biri uçot məsələsidir. Əslində, uçot məsələsi bütün dünyada problemdir. Siz Türkiyədən soruşsanız, onlarda da problemdir. Çünki bu kənd təsərrüfatı məhsulu elə bir sahədir ki, burada siz dəqiq deyə bilmirsiniz ki, mən bir hektarda nə qədər, hətta məsələn, bizim bu illərin mənim məlumatım var, iri təsərrüfatlarımız belə öz planlaşdırdıqları məhsulu götürənmədilər. Səbəb nə oldu? Səbəb hava şəraiti oldu. Çünki hava şəraiti böyük-kiçik məhsul baxmır. Dedi, amma məsələlərlə razıyam ki, bəli, fermerlərimizdə biraz sahibkarlıq kültürü, ümumiyyətlə, bir digər sahələrdə olduğu kimi biraz az formalaşıb təəssüf ki, yanaşma tərzində problemlər var, doğrudur. Torpağa yanaşmaqda problemlər var, doğrudur. Amma kiçik torpaqların birləşdirilərək böyük təsərrüfatlar yaranmasına mən biraz riskli baxıram. Çünki biz Rusiya deyilik, biz Kanada deyilik, biz Amerika deyilik. Bu ölkələr bu sahədə bu gücü gediblərsə, bizim onlara baxmağımız biraz bizdə risk yarada bilər. Çünki kənd təsərrüfatında nə qədər çox diversifikasiya olarsa, çünki riskli sahədə açıq səma altında fabrikdir, dolusu var, yağışı var və bir də müxtəlif məhsullara görə konsentrasiya riskləri də artır. Çünki tutaq ki, məsələn, tutaq ki, ayrı-ayrı xırda sahələrdə birisi bunu əkir, o biri onu əkir, istər-istəməz bazar tənzimləyir, amma iri təsərrüfatlar bəzən bir məhsula meyil eləyə bilərlər.
Yəni hansı risklər yarana bilər siz dediniz? Baxın, bizim torpaq mən təqribən 24 ölkədə əkinə yararlı sahələrdir. Üzr istəyirəm, biz indi təcrübədə də baxsaq, bu son vaxtlar aqrar sahədə böyük təsərrüfatların yaradılmasına diqqət artırılır və Nizat müəllim də qeyd etdi ki, onun faydaları da artıq görünməkdədir. Mən bir şey deyim, yəni mən bayaq dediyim məsələ var. Bizdə ciddi tədqiqat mərkəzlərimiz yoxdur. Hər tərəfli analiz eləyə bilən, yəni həm iqtisadi cəhətdən, həm potensialını. Biz ona görə də bəzən nəyinsə nə dərəcədə fayda verdiyini hal-hazırda tam ölçə bilmirik. Biz çox vaxt fakt qarşısında qalıq. Məsələn, biz keçən il, bundan öncəki il Rusiya bazarındakı və Rusiyanın kənd təsərrüfatı sahəsindəki addımlarını analiz etmiş olsaydıq, bugün, bu il biz bir sıra meyvələrdə, yəni açığı bir sıra meyvələrimiz keçən ilki kimi, məsələn xurma, Nicat müəllim razı olar mənimlə, bu il keçən ilki kimi ixrac olunmadı Rusiyaya. Və biz o faktlar qarşısında qalmazdıq. Bu birinci məsələ. İkinci məsələ, yenə deyirəm, biz bizim ən böyük problemlərimizdən biri, müəllim, odur ki, biz bəzən özümüzü elə ölkələrlə müqayisə edirik ki, həmin ölkələrin nə iqtisadi vəziyyəti, nə böyüklüyü, nə əhalisi bizimlə üst-üstə düşmür. Məsələn, Azərbaycanı Amerika ilə, Fransa ilə, İngiltərə ilə, Rusiya ilə düzgün deyil müqayisə etmək. Biz xırda özümüz boyda, özümüzdən nisbətən böyük ölkələri tapıb və kənd təsərrüfatında böyük inkişaf yolu keçən ölkə. Məsələn, Hollandiyandır. 80 milyard avro bu ölkə bir il ərzində kənd təsərrüfatı məhsulu ixrac edir. 80 milyard avro. Və mən Hollandiyadakı ayrı-ayrı fermerlərə də baxmışam. Mən sizə bir başqa bir kontrargument deyim. Bir fermer var. 30 hektarlıq sahədə 60-cı illərdən bəri atasından keçib o sahə gül əçir, gül çiçək. Orada auksiyon var, güllərin satılma auksiyonu. Fermer gül çiçək əkir və 100% əmindir ki, bunu auksiyonda bundan alacaqlar. Sual verir jurnalist ki, siz nə üçün öz sahənizi böyütmürsünüz? Deyir, kənd təsərrüfatı belədir. Böyüdükcə keyfiyyət aşağı düşə bilər. Mən 30 hektar mənim üçün kifayətdir ki, həmişə məhsulumun keyfiyyətini saxlayayım. Başqa bir mən sizə arqument deyim, Türkiyədə də bu var, dünyanın bir çox ölkələrində də var. Bütün brendlər, dünyada tanınan bütün brendlər kiçik ailə təsərrüfatlarından və ailələrdən çıxıb. Kütləvi istehsalda brendləşmə çətindir. Çünki kütləvi istehsalda siz keyfiyyətə tam nəzarət edə bilmirsiniz. Amma əgər biz həqiqi mənada nümunəvi ailə təsərrüfatlarının yaranması, heç kim bu haqda danışmaq istəmir. Amma biz nümunəvi ailə təsərrüfatları yarada bilsək, məsələn, dünyada ilk öncə kiçik ailə təsərrüfatından çıxıb, sonra nisbətən böyüyüb. Məsələn, bugün Türkiyədə, Şərabda, Rumuniyada, adı yadımdan çıxdım, keçmiş bankir olub, indi cəmisi 3 hektar ərazidə üzüm bağından əldə etdiyi kiçik şərab sexində şərabdan Rumuniyada hər il qızıl medal alır. Artıq böyük istehsalçılar da imkan vermir. Nizat müəllim, bu maraqlı yanaşma ortaya qoydu Elman müəllim. Təəssüf ki, vaxtımız azdır. Son olaraq Nizat müəllim sizə belə bir sual vermək istəyir. Bundan sonra işi necə qurmaq lazımdır, nə etmək lazımdır? Baxmayan ki, Elman müəllim qeyd etdi ki, artıq Azərbaycanın bu bazarda rolu azalır. Amma dövlətin siyasəti həm də ondan ibarətdir ki, iqtisadiyyatda aqrar sektorun rolunu kifayət qədər artırmaq. Son olaraq nə etmək lazımdır? Bəli, gedən tendensiyanın təhlili deməyə əsas verir ki, bundan sonraki dövrlərdə də dövlət səviyyəsində ixracın dəstəklənməsi, Azərbaycan məhsullarının dünya bazarına çıxarılması siyasəti daha da aktivləşdiriləcək. Ona görə hər bir istehsalçı öz təsərrüfatı prizmasında bunu təhlil etməlidir. Biz ilk növbədə məsləhət görürük ki, bizim bütün istehsalçılarımız Azərbaycanda ixracla məşğul olan dövlət və qeyri-dövlət qurumları var. Onlarla bir müzakirə halında bir münasibətlər olsun. Onlarla əsas bilirsiniz nətərdir? Məsələn, ərzaq məhsulunun tədarüsü əmdar cəmiyyəti bu gün əgər xarici bazarlarda məhsul aparırsa, o bazarlarla münasibəti varsa, deməli, biz o bazarda baş verən tendensiyanı bilirik, tələbləri bilirik. Bax, biz bütün fermerlərə dəvət edirik ki, bizdən məsləhət alsınlar, hökmən bizlə məsləhətləşsinlər. Eyni vəziyyətdə ixraca dəstək fondu var. Onlar daha çox böyük maşdabda maarifləndirmə işi aparırlar. Onlarla münasibətdə olmaq lazımdır. Bilirsiniz, yəni dəyişmə içəridən başlamalıdır. Hər bir istehsalçı yeniliyə açıq olmalıdır. Yeniliyə açıq olmayan təsərrüfatı nəinki xarici, heç daxili bazara da deməli çıxışı olmayacaq. Son iki məqamda qeyd edeyim. Deməli, əsas məsələ burada məhsulların xarici bazara. Bizim Allah şükür, məhsullarımızda keyfiyyət problemi yoxdur. Dadı, görünüşü, tamı çox belə yüksək səviyyədə qəbul olunur istənilən bazarda.
siz qeyd elədiniz, bizim bazar problemimiz yoxdur, bizim məhsul problemimiz var. Başda gəlir tələblər sırasında qablaşdırma məsələsi. Bugün xarici bazarlarda qablaşdırmaya tələblər çox yüksəkdir. Qablaşdırma birinci ekoloji baxımdan təmiz məhsullardan deməli təmin olunmalıdır. İkinci o qablaşdırma məhsulun həm əmtə, həm də keyfiyyət göstəricisinə mənfi təsir göstərməməlidir. Bax bu barədə də həm iri təsərrüfatların zəngin təcrübəsi var, həm içi biz qarışıq dövlət qurumlarının. Bütün istehsalçıları dəvət edirik ki, bizlə məsləhətləşsinlər, bizdən məsləhət alsınlar, internet resurslarından istifadə eləsinlər. Allah şükür 21-ci əsrdə bu gün istənilən informasiya çıxmaq heç bir problem deyil. Nizat müəllim, Elman müəllim təşəkkür edirik. Maraqlı. İstəyirsən, sonda bir dənə fikrimi buyurun. Tam olaraq bir formalaşdıraraq çatdırım iki cümlə ilə. Yəni mənim fikrim bundan ibarətdir ki, bizdə Azərbaycanda əgər iri fermer təsərrüfatları yaratmaq istəyiriksə, pay torpaqlarından kənarda əkinə yararlı kifayət qədər torpaqlarımız var ki, həmin torpaqlarda iri fermer təsərrüfatlarını yaradaq. İri fermer təsərrüfatlarının yaranması üçün bizim pay torpaqlarını birləşdirmək kimi yəni bir yeganə variantımız yoxdur. Bizim pay torpaqlarımız daha çox kənd təsərrüfatında ikinci vəzifəyə xidmət etməlidir. Əhalinin özünü məşğulluğu. Çünki biz birləşərkən həm də sürətlə, yəni özünü məşğulluq məsələlərində, yəni yeni problemlərlə üzləşə bilərik. Yəni mənim əsas fikrim budur. Bəli, mən iri təsərrüfatları alqışlayıram, yəni tərəfindəyəm. Doğrudur, amma iri təsərrüfatların yaranma yolları nisbətən fərqlidir. Nəinki pay torpaqlarının birləşdirilməsi. Bir daha sizə təşəkkür edirəm. Dəvətimizi qəbul edib suallarımızı cavablandırdığınız üçün. Hörmətli tamaşaçılar, müzakirə vaxtı burada bitdi. Növbəti verilişlərdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.